Sevgilime gönül açtım, sevgilime gönül açtım. Eridi bir ilde meni, eridi bir ilde meni. Derdinden beme kaçtım. O ah derdi zilde meni, o ah derdi zilde meni. Bakıyor diyor ehli dağlar, bakalım ola şana şana. Eşki etme beyan dedi, eşki etme beyan dedi. Hele tezdi dayan dedi, hele tezdi dayan dedi. Yüreğimde can canan dedi. Hükmünle fırlanır, dolanır zamanımız. Hakikati sen duyansan, sende tutmuş hak gelir. Hakikatinle güç alır. Bir gel be de yol tak.
müşküllerle uzak olar. Müşküllerle uzak olar, elbam bir gün kurtular. Uzaklaşıp tabahından hatta yar olanımız aman. Bülbül kimi nale çəkirsən, a mənim gözləri ağlar secahım. Səni sevənlərin qalmaz qərarı, a mənim niskilli dağlar secahım. Bir nazlı gəlinsən qaşı yay kimi, ömrümə verilən şirin pay kimi. Sənin hər xalların coşqun çay kimi, mənim ürəyimi dağlar secahım. A mənim niskilli ağlar secahım, ağlar secahım, alqışlarla ağlar secahım. Yürəkdən alqışlayan xalqımızın böyük sənətkarı Gönül Xasiyeva. Təşəkkür edirəm, çalışmalarınız var olsun. Oxu muğamatı qulaqlarımda, sellər sular kimi çağlasın səsin. Meşədə maralı düzdə ceyranı, havada durnanı saxlasın səsin. Keçsin xəyalımdan vətən bağları, qızıl şəmamalı yaşıl tağları, Füzuli eşqi ilə aşıb dağları, vurğunun eşqi ilə çağlasın səsin. Həmişə səsin belə çağlasın inşallah. Happen.
yaxşını yamanı seçmək üçündür. Hərə bir taxtı qurub şahlıq eyləyir, min qanın uydurub mən həkkəm deyir. Kimi üryan gəzir, kimi zər giyir, talihin qərdişi gülmək üçündür, gülmək üçündür. Vəfasız dünyanın iki dürüzü, ağlı qaralıb gecə gündüzü. O əcəl deyilən bir gündə bizi həyat lövhəsindən silmək üçündür. Sonlar bilmir ki, yay vaxtı gələndə yaranan onsuz da ölmək üçündür. Yaşa, yaşa. Qoca dünya dolaşdırır addım başı. Əvvəl-əvvəl sığal çəkib öyür bizi. Çiləşib dizlərimiz bərkməmiş, zopası ilə, şallağı ilə döyür bizi. Həyat dəniz, ömür qayıq, can avardı. Nə gəzdisə canı tapdı, cana vardı. Həyat özü bir kəlfürsət cana vardı. Loxma loxma tikət çəyir bizi. Gəlişimiz işıq saçdı bu dünyaya. Gedişimiz döndü yasa, döndü vaya. İnsanların biri dəmir, biri qaya. Əyilmirik, zaman özü əyir bizi. Zaman özü əyir bizi. Kənil xanım Aşıq Əhməddən oxudu, istəyirəm. Aşıq Əhməddən bir dənə deyim, nica. Aşıq Əhməd yazır ki, kürdəmirli bir dəfə verilir ömür insana, onu insan kimi başa vur, başa. Neyliyə bilərsən fələk yazana, özü habərkə boşa vur, boşa. Zənnim düşüncəmi gülləliyəndə, şəffaf gözlərvə nur əliyəndə, gözün görə-görə səhv eləyəndə qapazı başıma qoşa vur, qoşa. Əhmədin sözlərin bir dinlə sən də, nəfis bir düşməndir canda, bədəndə, o bir qılınc kimi itlənəndə çalış o qılıncı, daşa vur, daşa, daşa vur, daşa, Aşıq Əhməd. Allah rəhmət eləsin. Amin. Şirinli acılı ömür keçmişəm, yaxşını yamanı görüb seçmişəm. Evli yaşayayım, var işim peşəm, uşaqlıq həsrətim, anam gildədi, anam gildədi. Bir səs eşidirəm, qızım gəl bizə, dizimin taqəti anam gəl dedi. İstinə bilmirik adına qaz, isim bir havası otağımızın. İndi bilmişəm ki, ocağımızın
köz hərarəti anam gildədi. Neçə anaya dayanamadı. Dünya aləm bir yana, qıra bir yanadı. Anam açan süfrədə şorda.